Türkan və Cavit 24x üstü 5 ifadəsini 21 həllinin hasili kimi yazmalıdır. Onların cavabları aşağıda göstərilmişdir. Türkanın cavabına baxaq. 24x^5 = 8x^3 * 3x^2. Cavidin cavabına baxaq. 24x^5 = 4x * 6x^4. Məsələnin şərtində soruşulur ki, hansı şagirdin cavabı doğrudur? Videonu dayandırın və cavabı tapmağa çalışın. Hansı cavab doğrudur? Türkanın cavabına baxaq. O ifadəni 2 bir hədlinin hasili kimi yazıb. 8x³ və 3x² bu 2 bir hədlinin hasilindən 24x⁵ alınır. Əmsallara baxaq. 8 * 3 24-ə bərabərdir. İndi isə x hədlərinin hasilini tapaq. x-in qüvvətlərini hesablayaq. x³ * x² x⁵-ə bərabərdir. Odur ki, Türkanın cavabı doğrudur. 24x^5 ifadəsini bu üsulla vuruqlara ayırmaq olar. İndi isə Cavidin cavabına baxaq. Burada da əvvəlcə əmsallara baxaq. 4 * 6 = 24. İndi isə x-ın qüvvətlərini hesablayaq. Burada x^1 var. Onu x^4-ə vurmalıyıq. Cavabda da x^5 alınır. Cavidin cavabı da doğrudur. Gördüyünüz kimi, 24x üstü 5 tipli bir hədləri vuruqlara ayırmaqın müxtəlif üsulları var. Başqa bir üsulla da mən yazım. 24x üstü 5 ifadəsini 12x üstü 3 vur nə kimi yaza bilərik? 12 vur 2 bərabərdir 24. 2x kvadratı Bu da başqa bir üsuldur. Bir hədlini iki müxtəlif bir hədlinin hasili kimi yazmağın birdən çox müxtəlif üsulu var.